Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ukraynada hərbi əməliyyatlar başlayandan indiyədək Rusiya Silahlı Qüvvələrinin 194 MN-430 hərbçisi məhv edilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, son sutka ərzində 660 Rusiya hərbçisi zərərsizləşdirilib. Bundan əlavə, Rusiya Silahlı Qüvvələrinin digər döyüş itkiləri 3MN-723 tank, 7MN-248 zirehli maşın, 2MN-572 operativ taktiki PVO, 3MN artilleriya sistemi, 306 hava hücumundan müdafiə sistemi, 308 təyyarə, 294 helikopter, 5MN-952 avtomobil və tanker, 947 qanadlı raket, 18 gəmi və keter, 380 xüsusi texnikadan ibarətdir.